hamuzdan kaş eliyle. Ola bilsin uşaq düşmən tərəfdə əsirlikdədir. Neftçalar rayonu Səfərbərlik idarəsindən 21 sentyabrda hərbi xidmətə cəlb edilən Quliyev Əkbərin atası artıq 4 aydır ki, oğlunun itkin olduğunu deyir. Atası güman edir ki, oğlu düşmən tərəfdə əsirlikdədir. Əskər atası aidiyyatı qurumlardan axtarış işlərinin sürətləndirilməsini xahiş edir. Mən döyüşçü qardaşlarımıza müraciət eləmək istəyirəm. Oğlum Quliyev Əkbər Neftçala rayon bankomatından sentyabrın 21-i cəbhəyə çağırılıb, 702, 3-cü tabur, 8-ci bölük birqadasında Füzuli istiqamətində, məndə olan məlumata görə, Füzuli istiqamətindən döyüşlərə başlayıblar. 3-4 dəfə telefon zəngi ilə məlumat almışam ki, Şuşanın Şuşi kəndinin ətrafında döyüşlər də olub. Sonra isə itkinlər siyahısında xəbər verilib. 4 aydı elə mən dədə salam sözünü eşitməmişəm. Ayrıca sizdən qardaşlarım, döyüşçü qardaşlarım. Cənab Ali Başkomandan hamımızdan xahiş edirəm. Ola bilsin uşaq düşmən tərəfdə əsirlikdədir. Bütün aidiyyatı orqanların hamısı məlumatlıdır, axtarışlar gedir. Ancaq 4 aydır heç bir xəbər yoxdur. Cənab Prezident, bu balamızla bağlı sizdən xahiş edirəm. Bəli, və sizi qələbə münasibəti ilə təbrik edirəm.